Bundan sonra işsiz şəxslər kateqoriyalara bölünəcəklər. Əmək və məşğulluq ad sisteminə əsasən, əmək bazarında belə bir bölgə aparılacaq. İşsiz şəxslərin müraciətləri elektronlaşdırılacaq və onların məşğulluq imkanları qiymətləndiriləcək. Daha sonra müvafiq bal sisteminə uyğun, çətin, orta və asan kateqoriyalar müəyyənləşdiriləcək. Bununla da hər bir şəxs üçün fərdi məşğulluq proqramı təsdiq ediləcək. Dövlət Məşğulluq Agentliyinin Departament Müdiri Elman Sadıqov deyir ki, prosesin icrasından sonra işsizlərin əmək bazarına inteqrasiyası ardıcıl təmin olunacaq. Burada əsas məqsəd həmin şəxslərin iş imkanlarının daha ədalətli və obyektiv qiymətləndirilməsidir. Şəhid ailələri var, ərillər var, müharibə iştirakçıları var və yaxud da heç bir ixtisası və bacarığı olmayan işsizlər var. Bunlar daha çox çətin kateqoriyadan olan işsizlərdir. Növbəti kateqoriya orta kateqoriyadan olan şəxslərdir ki, bu şəxslərində müəyyən dərəcədə ixtisasları, bacarıqları vardır, lakin bu ixtisas və bacarıqlarla əmək bazarında iş tapma imkanları nisbətən aşağıdır. Asan dedikdə, müasir əmək bazarında tələb olunan peşə və ixtisaslara sahib olan şəxslərdir ki, bunların əmək bazarında iş tapmaları daha asandır. Elman Sadıqov deyir ki, bu sistem öz təcrübə və bacarıqlarına görə qeyri-bərabər olan işsizlərin iş tapma imkanlarını bərabərləşdirəcək. İşə götürənlər avtomatik olaraq öz əmək müqavilələrini, strukturu, ştat cədvəlini və s. sistemdə yerləşdirəcəklər. Vakansiyalarda qeydiyyatdan keçənlərə açıq olacaq. İşsiz iş axtaranlar da həmin reyestrlərdə qeydiyyatdan keçəcək, onların özlərinin kabinetləri olacaq. Sistem özü işsiz və iş axtaranların imkanları ilə işə götürənlərin tələblərini müqayisə edəcək, işə götürənlərin tələblərinə uyğun gələn işsiz və iş axtaranları sistem avtomatik olaraq seçərək işə götürənə təqdim edəcək. Qurum rəsmisi hesab edir ki, yeni sistemdə daha çox çətin kateqoriyalardan olan işsizlərə diqqət ayrılmalıdır. Ayşən Rəhimova, Cabbar Qaryağdıoğlu, Əkbər Mustafayev, Xəbər Ertəsi.